şəhər doğru söyləmək də doğru deyildir. Neçə ildir günü günə düzürəm, neçə ildir susuz qalıb dözürəm. Yuxuda sürünüb bulaq gəzirəm, gecələr yataqda dizim qanıyır. Uşaqlıq idi də, hərə bir qız istəyir. Deyin, Sabir müəllim, deyin. Aha, hərə bir qız istəyir də. Bəli, aha. O tutun maşına çıxıb oxuyanda, o səs gedirdi onların həyətinə. Pəncərədən daş gəlir, ay, bər bax, bər bax. Bir var ki, gedəsən bir pələngin üstünə çıxasan, bir də var ki, gedib bir cüyürün üstünə çıxasan.